Moskvadakı əlavə təhlükəsizlik tədbirləri ilə əlaqədar olaraq Azərbaycan Hava Yolları aviaşirkəti Rusiyanın paytaxtından yola düşən sərnişinlərdən uçuşa 3 saat qalmış hava limanına gəlmələrini xahiş edir. Azaldan verilən məlumata görə Krokus City Hall'da baş vermiş faciə ilə əlaqədar 23 mart-25 mart tarixləri arasında yola düşəcək və daşınmadan imtina edən sərnişinlərə ilkin gediş tarixindən növbəti 3 gün ərzində marşrutun saxlanılması şərti ilə aviabiletlərin məcburi şəkildə yenidən rəsmiləşdirilməsinə və ya tam dəyərinin məcburi şəkildə qaytarılmasına icazə verilir. Əlavə suallar yarandıqda sərnişinlər çağrı mərkəzinə müraciət edə bilərlər.